Axundzadə ailəsinin tək oğlu Şəhid Kənan 1994-cü ildə Lənkəranın Girdəni kəndində doğulub və elə orada boya başa çatıb. Xeyr və şər mübarizəsində, yəni 2-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olub. Vətənə bağlılığı bir başqa idi şəhidimizin. O bu sevgisini içində böyüdürdü və zamanı gəlincə hünər meydanına atılıb vətənə olan sevgisini, bağlılığını döyüşdə vuruşan qardaşları ilə birgə göstərdi və son nəfəsinə kimi vuruşdu. 19-cu Kənan getdi Beyləqana. Beyləqana 15 gün, orada 20 gün kurs keçdi. Kursdan ondan sonra onu verdilər Füzuliyə işləməyə, Mahı kimi işləməyə verdilər. Mahı kimi işləməyə verdilər. Kənan bacısına zəng eləmişdi ki, bacı 27-si müharibə başlanır. Bəs biz müharibəyə gedirik, ana bilməsin. Kənan da həmişə mənlə zəng eləyirdi, deyirdi ki, ana hər şey yaxşıdır, heç narahat olma. Müharibədə olduğunu mənə heç vaxt bildirmədi. Həmişə deyirdi ki, ana mən arxadayam, narahat olma. Oktyabrın 30-unda mənə zəng elədi. Oktyabrın 30-u zəng elədi, səhər-səhər mən işdə idi. Deyir ki, ana, zəng elədim ki, səsimi eşidəsən, narahat olma. Narahat olma, hər şey yaxşıdır, ana. 2-3 gün mən səndən əlaqə saxlaya bilmərəm. Telefonumuzda zəriyyatka yoxdur da. Sənlə əlaqə saxlaya bilmərəm, narahat olma. Oktyabrın biri də Kənanın xəbəri çıxdı ki, Kənan şəhid olub. Mən Kənanımla həmişə fəxr eləmişəm. Kənan vətəni məndən üstün tutdu. Kənan vətəni sevdi. Kənan günlərin bir gündə gəldi, dedi, mən gedirəm hərbiyə. Bu, Mahı dillərə Beyləqanda, orada kursdur. Müddətdən artıb. Ha, müddətdən artıb. Özü Muruvda qulluq elib o. Muruvda qulluq elib. Oranın hər cığırını bilirdi Kənan. O da qalmaq istədi o vaxtı. Sözün doğrusu elə mən izə verir. Dedim, mən bana gəl evə. Atın Rusiyadadır. Onun təkdir. Atası da cavan öldü Rusiyada. Ha. Kənan 33 gün vuruşmada olub. Şəhid olan gündə Kənan elə Füzulidə, sonra Cəbrayıl, sonra çox yerləri deyirlər, mən bilmirəm o qədər da, ancaq döyüşüb. Nə bilim, Kənan şəhid oldu. Biz Kənanı gələk bu illəri evləndirəkdik. 26 yaşına keçmişdi Kənan. Gözlüyüdü ki, gəlsin, müharibədə başlandı bu. Şəhid Kənanla, nəvamla fəxr edirəm. Sentyabrın 27-si zəng gəlib dedi ki, mənə bir şey olsa, anam sənə əmanət, ona yaxşı baxasın, məndən ötürü narahat olmasın. Anama deyəsən, haqqını mənə halal eləsin. Kənan bizim qeyrətli şagirdlərimizdən olub. Biz vətənpərvar ruhda həmişə danışanda şagirdlərdən hiss edirdik ki, axı müəllimlər psixoloqdur. Biz hiss edirdik ki, kimlərdənsə, məsələn, daha onlarda rük yüksəkliyi yaranır. Mən Kənanda bunu həmişə hiss eləmişdim ki, o vətən uğrunda canına keçməyə həmişə hazır olan şagirdlərimizdən olub. Kənanın bunu da deyim ki, Kənan əzəldən hərbiyə, polisə, polis sıralarına qoşulmaya hazır olan bir vətəndaşlarımızdan olub. İndi Kənan hər kəsin dostu, qardaşı və qəhrəmanıdır. Bugün bütün Azərbaycan Kənan kimi qəhrəman şəhidləri ilə qürur duyur və xatirəsini ehtiramlanır.